ARB telekanalının məşhur aparıcısı Elgiz Əkbərin bir həftədir efirə çıxmaması müzakirələrə səbəb olmuşdu. Nəhayət, Elgizin niyə efirə çıxmamasının səbəbi bəlli olub. Show News-un verdiyi məlumata görə aparıcı koronavirusa yoluxub. Xəstəliyi ağır keçirən aparıcını bir saylı şəhər klinik xəstəxanasına, Semaşqaya yerləşdiriblər. Hazırda Elgizin səhətinin normal olduğu deyilir. Qeyd edək ki, Elgizlə izlə verilişini Elgizin həmkarı Afət Rahil qızı aparır. Allah şəfa versin.